Yollarda at oynadıb sosial şəbəkələrdə özlərini reklam edənlərin sayı günü-gündən artır. Avtosferas xəbər verir ki, yeni 70 yaşlarında bir biker motosikletlə paytaxt küçələrində şov göstərir. Ayaqlarını motosikletin sükanına qoyaraq nəqliyyat vasitəsini idarə edir. Kobud qayda pozan bu qəhrəman bununla kifayətlənməyib etdiyi əməli kameraya çəkərək sosial şəbəkələrdə paylaşır. Üstəlik videonun üzərinə qaya axtarıb yazaraq hava atır. Belə sürücüləri nəinki cəzalandırmalı, hətta başqalarının həyatını təhlükəyə atdıqlarına görə sürücülükdən uzaqlaşdırmalıdırlar. Qeyd edək ki, Biker İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələrinə görə məsuliyyətə cəlb edilməlidir.